dəfə mağazaya müştəri kimi yox, oğurluq məqsədi ilə gəldilər. Marketi qarət etdilər. Hadisə təxminən gecə saat 3 radələrində Göyçayın Ərəbcəbirli kəndində baş verib. Hadisə kənd sakini İntiqam Hüseyboğlu Səmədova məxsus mağazada qeyd alınıb. Mağaza sahibinin sözlərinə görə baş verən hadisə zamanı ümumilikdə 800 min manat civarında ziyan dəyib. Bildirilib ki, həm nəqd pul, həm də bir sıra dəyərli əşya uğurlanıb. Gəliblər burdan uşağın 500 manat pulunu götürüblər, qızıl sefirini götürüblər, ondan sonra xırda pullarını götürüb, kondorunu götürüb, paprızını götürüb. Gecə saat 3-4 aralarında olub bu işlər. Yoldaşım gəldi, mən çağırdı ki, bəs dükkanı yarıblar. Durdum, gəldim, mən də baxdım, seyfi açdım, gördüm, burada qızılım vardı, onu da götürüblər. Pullar da götürüblər buradan hamısını. 500 manat pul götürüblər. Kontorlar götürüblər, sigaretlər götürüblər. Heç bir şey qalmayıb, hamısını götürüblər. Çölə çıxdım, gördüm ki, qapı bu vəziyyətdədir. Gəldim, belə əlimi yavaşca açdım, daxılı açdım. Gördüm ki, orada axşamdan qoyurlar 3 günün pulu, 500 manat pulu idi, bir də qəpikləri idi. 40 manatda qəpikləri olub. Faktla bağlı araşdırma aparılır.